İyunun 22-sində Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Ziya Bünyadov adına Şəbşünaslıq İnstitutunda görkəmli şair, dramaturg, ictimai-siyasi xadim, diplomat Hidayət Orucovla görüş keçirilib. Görüşdə Amyanın vitse-prezidenti vəzifəsini icra edən Şəbşünaslıq İnstitutunun baş direktoru Akademik Gövhər Baxşəliyeva Azərbaycanın görkəmli ziyalısı, şair, dramaturg, ictimai-siyasi xadim Hidayət Orucovu salamlayaraq, onun Azərbaycan xalqına, dövlətinə, dövlətçiliyinə, ədəbiyyatına böyük xidmətlər göstərdiyini söyləyib. Hidayət Orucovun hərtərəfli istedadlı bir şəxs olduğunu deyən Akademik Gövhər Baxşəliyeva, onun uzun illər yüksək vəzifələr tutduğunu, Azərbaycan Respublikası Prezidentinin Millətlərarası Münasibətlər üzrə müşaviri, Azərbaycan Respublikasının Milli Siyasət Məsələləri üzrə Dövlət müşaviri, Azərbaycan Respublikasının Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri, Azərbaycan Respublikasının Qırğız Respublikasında fövqəladə və səlahiyyətli səfiri kimi vəzifələrdə səmərəli fəaliyyət göstərdiyini qeyd edib. Həmçinin Hidayət Orucova Şərqşünaslıq İnstitutunun fəaliyyəti və uğurları barədə məlumat verib. Şərqşünaslıq İnstitutunun Mərkəzi Asiya ölkələri şöbəsinin aparıcı elmi işçisi, hüquq üzrə fəlsəfə doktoru Dosent Rauf Qarayev isə Hidayət Orucovun həyat yolu, ictimai-siyasi fəaliyyəti barədə danışıb. Azərbaycanın qədim mahalı olan Zəngəzurdan dan olmuş Hidayət Orucovun müəllimlikdən yüksək dövlət vəzifələrinə qədər əmək fəaliyyətindən bəhs edən Rauf Qarayev, onun ədəbiyyat, incəsənət, kitab mədəniyyəti, millətlərarası münasibətlər, din, milli mənəvi dəyərlərimiz, tarixi keçmişimiz, türk xalqlarının deportasiyası və soyqırımlarına həsr olunmuş çoxsaylı məqalələrin müəllifi olduğunu qeyd edib. Şərqşünaslıq İnstitutunun icraçı direktoru, filologiya üzrə fəlsəfə doktoru Dosent Rüyəngiz Cümşüdlü Hidayət Orucovun bədii yaradıcılığından danışıb. Onun görkəmli şair, nasir, dramaturg, publisist, tərcüməçi və ictimai xadim kimi tanıdığını deyən Rüyəngiz Cümşüdlü, onun vətəni və milləti üçün zəkasını, intellektual potensialını əsirgəməyən milli ruhlu ziyalı olduğunu vurğulayıb. Hidayət Orucovun qələmə aldığı bədii, elmi publisistik əsərlər də bugün siyasi xəritədə olmayan, lakin Azərbaycanın tarixi torpaqları olan Qərbi Azərbaycanın ən yeni tarixinin canlı səhifələrinin vərəqləndiyini, ictimai-siyasi hadisələrin hərtərəfli təhlilini qeyd edən Rüyəngiz Cümşüdlü, onun şeirlərini oxuyarkən Qərbi Azərbaycanın zəngin toponimik coğrafiyasına səyahət imkanı əldə etdiyini bildirib, ədibin epik lövhələrlə Azərbaycanın qədim torpaqlarının tarixi kitabını yaratdığını diqqətə çatdırıb. Görüşdə çıxış edən Hidayət Orucov Şərqşünaslıq İnstitutunun vaxtilə Sovet İttifaqının aparıcı şərqşünaslıq mərkəzlərindən biri olduğunu, burada dünya şöhrətli alimlərin elmimizə böyük töhfələr verdiyini deyərək, bu gün də həmin məktəbin ənənələrinin davam etdiyini müşahidə edərkən qürur duyduğunu söyləyib. Hidayət Orucov Qırğızıstanda səfir olduğu illərdə göstərdiyi fəaliyyətdən görüş iştirakçılarına ətraflı məlumat verərək, iki ölkə arasında müxtəlif sahələrdə əməkdaşlığın formalaşmasından, əldə olunan nailiyyətlərdən, Azərbaycan həqiqətlərinin yayılmasında görülən işlərdən bəhs edib, həmin dövrdəki fəaliyyətinin maraqlı məqamlarını diqqətə çatdırıb. Hidayət Orucov Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin fəaliyyətinin, müdrik siyasətinin Qırğızıstanda və ümumiyyətlə bütün Mərkəzi Asiya regionunda çox yüksək dəyərləndirdiyini xüsusi qeyd edib. Hidayət Orucov həmçinin Amyanın Şərqşünaslıq İnstitutunun Qırğızıstan elmi müəssisələri ilə əməkdaşlıq qurması imkanlarından danışaraq, bunun hər iki tərəfə faydalı olacağını qeyd edib. Sonda Hidayət Orucov Şərqşünas alimlərin suallarını cavablandırıb.